Şəmkir sakini qonşusu tərəfindən döyülərək bıçaqlanıb. Rayonun digər kənd sakini 26 yaşlı Əliyev Tural müxtəlif bədən xəsarətləri və daxilə keçməyən bıçaq yarası ilə xəstəxanaya yerləşdirilib. Ona tibbi yardım göstərilib. Müalicəsinin davamı üçün Gəncədəki özəl xəstəxanalardan birinə yerləşdirilib. Daha bir qanlı olay rayonun Muxtariyyə kəndində qeydə alınıb. Kənd sakini 31 yaşlı Emin Hüseynov qarın nahiyəsinin çoxsaylı kəsilmiş, deşilmiş yarası xəsarəti ilə xəstəxanaya yerləşdirilib. O əməliyyat olunub, vəziyyətinin ağır olduğu bildirilir. Məlumata görə Hüseynov toyda dava zamanı həmkəndlisi tərəfindən bıçaqlanıb. Faktlarla bağlı araşdırma aparılır.